İranda qəzəbli gənclər dövlət binasını yandırıb. Bu barədə Azad İran Telegram kanalı məlumat yayıb. Bildirilib ki, bir neçə gün idi ki, Kerman şəhərində repressiv qüvvələr Qızıl Aypara cəmiyyətinin təcili yardım maşınlarından istifadə edərək küçələrdə xalqa divan tutublar. Bugün qəzəblənmiş gənclər isə cəmiyyətin binasını yandıraraq öz nifrətini çatdırmış olub. Narazı gənclər ölüm olsun Xameyniyə şuarını səsləndiriblər. Əmruz 19/7/1400 ساختمان جمعیت هلال احمر چند روزه دارن با آمبولانساشون و ماشیناشون نیروهای سرکوبگر رو میفرستن تو سطح شهر برای اینکه مردم رو سرکوب کنن. اینم جوابش. ساختمان هلال احمر استان کرمان آتیش گرفته، فکر میکنم عمدی بوده. مرگ بر خامنه ای، مرگ بر خامنه ای.